Atabank müştərilərinin işini daha da asanlaşdıracaq bank yeni mobil əlavəsini istifadəyə verib. Bundan sonra Atabank müştəriləri banka yaxınlaşmadan smartfonları vasitəsilə bütün bank xidmətlərindən istifadə edə bilərlər. Bank Atanet adlanan mobil əlavəsini istifadəyə verib. Belə ki, istifadəçi bir dəfəli şifrə və ya asan imza ilə yanaşı, barmaq izi ilə əlavəyə daxil olmaq imkanı əldə edə biləcək. Xidmətlərdən istifadə zamanı bir dəfəli şifrələr vasitəsilə təhlükəsizlik tam təmin olunur. Məhsul təqdim olunan xidmətlər baxımından da bizi dəyidirik, bizim mobile banking Azərbaycanda analoğu olmayan bir məhsuldur. Çünki belə deyək də, digər bankların məhsullarında qismən hər hansı ödənişlər var. Bizim əlavəmizdə isə bütün ənənəvi bank xidmətləri, hətta ənənəvi olmayan bank xidmətləri öz əksini tapır və müştərilərə təqdim olunur. Hazırda Atabankın 78 min fiziki, 8 min hüquqi şəxs aktiv müştəriləri var. Bank Atanet vasitəsilə müştərilərinin 80%-ini əhatə etməyi planlaşdırır. Bu xidmətin müştəri bazasının 25% artmasına səbəb olacağı düşünülür.